Salam əziz izləyicilər, bugünkü verilişimizin mövzusu İslamda şəfqət və mərhəmət barəsində olacaqdır. Bildiyimiz kimi, zülmət çağı adlandıra biləcəyimiz İslamdan əvvəlki dövrlərdə bəşəriyyət bir-birinə qarşı çox mərhəmətsiz, çox insafsız bir həyat sürmüşdür. Məzlumun cılız səsi zalımın boğucu qəhqəhələri arasında batmış, qəlblər sanki daşlaşmış, vicdanlar buza dönmüşdü. Belə bir dövrdə İslam dini gələrək qucaq dolusu şəfqət, könüllər dolusu mərhəmət gətirmişdir. Uca Allahın Əraf surəsinin 156-cı ayəsində buyurduğu kimi, mərhəmətim hər şeyi ehtiva etmişdi. Əsirgəyən, bağışlayan, mərhəmətlilərin ən mərhəmətlisi olan kainatın Rəbbi beləcə hər kəsə şəfqəti, mərhəməti tövsiyə etdi. Sevimli Peyğəmbərimiz Salavatullah, mənim 10 uşağım var və onlardan heç birini bir dəfə belə öpməmişəm deyən Əqra ibn Xəbisə heyrətlə baxaraq belə buyurmuşdu. Mərhəmət etməyənə mərhəmət olunmaz. O həzrətin nəvəsi İmam Həsən əleyhissalamı öpüb oxşadığını görürük. Şəfqət və mərhəmət insanın dəyərini ortaya qoyan mənəvi bir ölçüdür. Bu duyğulara sahib olmayan insan deməli imanın zövqünü dadmamışdır. Dövrümüzə dək yetişən ibrətamiz rəvayətlərdən biri də Peyğəmbər Salavatullah və qulluqçu qız haqqında olan çox maraqlı bir hekayədir. Deyilənə görə günlərin birində Rəsulullah Salavatullah evinin bəzi ehtiyaclarını ödəmək üçün bazara gedibmiş. Bazarda bir qədər dolandıqdan sonra qarşısına için-için ağlayan bir qız çıxır. Ətrafdakıların ona əhəmiyyət vermədiyini görən Peyğəmbər Salavatullah bərk məyus olur. Dərhal qıza yaxınlaşıb, niyə bu qədər için-için ağlayırsan, deyə soruşur. Qızım, sənə nə olub ki, bu cür ürəkdən ağlayırsan? Bir dərdin mi var? Söylə, bəlkə bir çarə tapa bildik. İndiyənə qədər heç kəs tərəfindən bu qədər şəfqət görməyən qızcığaz toxtayaraq yazıq-yazıq deyir. Əmican, mən varlı, karlı bir yahudi tacirin kəniziyəm. Səhər o mənə bir dirhəm pul verib bazara göndərdi ki, ərinmiş yağ alım. Dedi ki, yarım dirhəmini verib şüşə qabalarsan, yarım dirhəm də verib yağ alar, şüşə qaba doldurub evə gətirərsən. Mən də o deyən kimi etdim. Yarım dirhəmə öncə qab aldım. Sonra da yarım dirhəm verib yağ aldım. Amma baqqal yağı qaba dolduranda bir neçə damcı qabın üstünə töküldü. Mən də qabı alıb evə yollananda qabın üstünə tökülmüş yağ damcıları qabın sürüşərək əlimdən düşməsinə səbəb oldu. Beləcə qab yerə düşüb çilik-çilik oldu. Yağ da yerə tökülüb zay oldu. Ağlamağımın da səbəbi budur. İndi evə getməyə qorxuram. Sahibimə nə deyəcəyimi bilmirəm. Peyğəmbər Salavatullah gülümsəyərək dedi. Əgər dərdin ilə budursa, onun çarəsi çox asandır. Gəl dalımca. Rəsulullah Salavatullah qızı dalına salıb öncə qab-qacaq satılan dükkana gəldi. Yarım dirhəm verib təzə bir şüşə qab aldı. Sonra qızla birlikdə baqqalın yanına gəlib, yarım dirhəmlik yağ aldı. Baqqal yağı qaba dolduranda ona tapışırdı ki, diqqətli olsun, yağ qabın üzərinə dağılmasın. Sonra da içi yağla dolu qabı qıza verib dedi. Hə, qızım, sənin müşkülün həll olundu. İndi rahatca evə dönə bilərsən. Qız qabı alıb təşəkkür etdi və dedi. Əmi, bu məsələ həll olundu olmağına, amma mənim daha bir müşkülüm var. Peyğəmbər, buyur görək, inşallah onun da çarəsi tapılar. Qız dedi, ağam məni bazara göndərəndə səhər idi. İndi isə gün ortadan xeyli keçib. Evə getməyə qorxuram. Qorxuram ki, gec gəldiyimə görə ağam məni döysün. Peyğəmbər Salavatullah gülümsəyərək dedi, narahat olma, bu məsələni də yoluna qoyarıq. Səni evinə özüm apararam. Vəziyyəti ağana izah edərəm. O da hər şeyi başa düşüb, sənə güldən ağır bir söz deməz. Bu sözlərdən sonra Rəsulullah Salavatullah qızı arxasına salıb yahudi tacirin evinə yollandı. Evə çatıb qabını taqqıllatdı.
Qapını açan Yahudi qarşısında İslam peyğəmbərini görüb çaşdı. Özünü bir təhər ələ alıb dedi, Ya peyğəmbər, xoş gəlmisən. Mənə bu qədər böyük şərəf verməyinin səbəbi nədir? Rəsulullah salavatullah hal qəzanı danışıb ondan qıza qarşı şəfqətli davranmasını tövsiyə etdi. Yahudi dedi, Madəm ki, sənin kimi böyük bir insan bu yetim qıza bu qədər şəfqət göstərməyi özünə əzab verib qapıma qədər gəlməyi lazım bilibsə, mən nə karəyəm ki, şəfqət göstərməyim. Bugündən bu qızı köləlikdən azad edirəm. Onu ərə verməyi, ona öz balam kimi toy etməyi, cercihiz verməyi boynuma götürürəm. Peyğəmbər salavatullah buyurdu, Əmin ol ki, bu yaxşılığını Allah mütləq mükafatlandıracaqdır. Yahudi dedi, artıq mükafatlandırdı, məni hidayət etdi və mən bugündən etibarən müsəlman oluram. Tacir bu sözləri deyib, Peyğəmbər salavatullahın huzurunda şəhadət gətirib, İslamı qəbul etdi. Əziz izləyicilər, verilişimiz yekunlaşdı. Gələn görüşlərə dək Allaha əmanət olun.